Salam izleyiciler, hoş gördük her birinizi. Hörmətli izleyiciler, buyurun baxın. Bax belə 600 baş koyun satılır. Hamısı da boz çərədir. Birinci, ikinci, üçüncü qarna olan heyvanlardır. Özünüz də baxın. Kimin xoşu gəlsə buyursun, hələ qasaqlasın. Yerini yeti heyvanlardan. Buyurun bak. Buyurun bakın, kim almak istəsə əlaqə yarada bilər. 600 baş heyvandır. Hamısı da boz içəri. Baxa bilərsiniz. Bozlara baxın. Görsüz bozlar. Aha. Təmiz boz. Tumluğu da var içində bir. 20-yə yaxın içində tumluğu var. Buyurun bak. Bak belə heyvanlardan. Boz da boz. Turna boğaz. Boz kərə. Böyle heyvanlar. 600 baş heyvan. Baxa bilərsiniz. Kim almaq istəyirsə ələqə yarada bilər. Gedənlərə baxın. Ləldir də bunlar, ləl. Sortdur da, sort qara dolaq. Qara dolaq. Maşallah. Super heyvan. Heyvan super. Maşallah. Sortdur da bu. Sort qara dolu. Bu heyvanlar iri buynuzlu malla, xarici maşınla, iri təzə olan maşınla da barter olunur. Buyurun baxın. Real alıcılar buyursun əmən qısaqlasın. Biri bir dana de maşallah. Boz kərə qoyundu. Yani deyil bu qara dolaqda belə qan qarşı var. Sot qara dolaq. Buyurun bak.